Əfəndim. Buna qədər Birləşmiş Ştatlar Konqresi bu, bu il payızda Ukraynaya dəstəyinə nəzər edən iki qanun layihəsini qəddiləmişdi. İndi istisna deyil ki, bu 61.4 milyard dollarlıq yardım paketi təsdiqlənəcək. Amma gələn il sizdən öncəki artikl dediyi kimi, gələn il Birləşmiş Ştatlarda prezident seçkiləri döyğüdür. Nə olacağı bilinmir. Və ümumiyyətlə cəfədə özündən qat-qat güclü Rusiya ilə döyüşən Ukrayna üçün Birləşmiş Ştatların bu cür davranışını məs Ukrayna prizmasından baxsaq necə adlandırmaq olar? Ə, bilirsiniz, yəni əlbəttə burada ə, keçmiş Sovet İttifaqına aid olan o ölkələrin mentaliteti, siyasi mentaliteti birdir ə, ə qərb ölkələrin mentaliteti tam fərqlidir. Ona görə də tam ki, soruşanda ki, Ukrayna cəmiyyətində 2022-ci ilin ə, iyun ayında may-iyun aylarında çox ciddi müzakirələr keçdik. Ukrayna üçün qələbə nə deməkdir? Həmin onda belə çıxdı ki, Ukrayna elan etdi ki, onun üçün qələbə öz ərazi bütövlüyünü 1991-ci il sərhədlərində bərpa etməkdir. Amma eyni zamanda orada Amerika üçün, belə deyim də, sual meydana çıxdı ki, o Amerika üçün qələbə nədir? Amerika üçün qələbə, Fərid Məhəmməd dedi, biz ə, ə, əvvəlki ifrələrdə müzakirə etmişik. Amerika üçün qələbə elementi Rusiyanın qalib gəlməsidir. Rusiya dünya nizamını pozan bir dövlət idi və heç kim hərbi quvvədən istifadə edib bu formada dünya nizamını dəyişə bilməzdi. Vaşinqton həm də mesaj göndərdi ki, kimsə indi çün baxılmaqla hər hansı bir əraziyə müdaxilə edərsə Vaşinqton həmin o müdaxilənin əraziyə kifayət qədər dəstək verəcəkdir ki, həmin o ölkə orada kifayət qədər ciddi bir müqavimətə rastlaşsın və itsin. Ona görə də Rusiya müharibə başlarkən elan etdiyi məqsədlər, yəni NATO-nu tam olaraq regiondan çıxartmaq məsələsi və daha sonra Ukrayna-nın tam nəzarət götürmək sonra elan oldu, Kiyevi götürmək sonra Ukraynanın demək sol sağ həl demək hissəsini götürmək nəzərdə tutulurdu. Daha sonra elə oldu ki, yox, elə dənizə çıxışını götürmək. Yəni bu formada o qələbə nədir, dəyişilirdi. Hə, bə, amma ki, poset məkanına aid olan insanlar üçün qələbə modeli bu elə Sovetlər İttifaqının 40-cı, 50-ci, 60-cı illərdə özünü aparma qaydasıdır ki, yəni super qüvvə daxil etməlidir və tam olaraq öz dominonluğunu göstərməlidir. İcazə verin, mən hə, bir sualı dəqiqləşdirəcəm. Dəqiqləşdirici sual verim hə. sadəcə. Mən düzgün anladım mı ki, sizin fikirlərinizdən ki, qaq Rusiyada qalib gəlib, çünki Lusey istədinə nail olmağa imkan verməyib. Ukrayna məğlub olub, çünki öz ərazi bütövlüyünü bərpa edə bilməyib, bərazilərin məhənnəsini itirib. İndiki vəziyyətə deyirəm, amma ola bilər ki, 20 gündən sonra tam hər şey dəyişsin. Rusiya isə kiçik qələbəldə elib, çünki qələb. taktiki qələbəldə elib. Mən düzgün anladım mı? Siltkiniz yoxsa Aa, yox? E, yox, mən bir qədər fərqli formada deyirdim. Bəli, e, Qərb deyəndə baxın, Abush qalibdir. Avropa ittifaqının daxilində belə proseslər başlayıb ki, xüsusilə də oktyabr ayından etibarən. Mən əminəm ki, əgər İsrail-Fələstin münaqişəsi olmasaydı, Avropa ittifaqının daxilində tamamilə ayrı proseslər olardı. Faktiki olaraq Fələstin lehinə olan, yəni Fələstin səfərinin etirazçıların Avropa küçələrinə çıxması Avropanın daxilində yenidən anti-miqrasiya meyllərini gücləndirdi. Niderlandda anti-islamçı qüvələrin hakimiyyətinə gəlməsi nə oldu? Yəni bax belə bir hadisə baş verdi və ona görə də Avropanın diqqəti tamamilə, yəni bu nəyin ki, İsrail ə, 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 demək ə, Hamas qarşıdurması orada geosiyasi faktor kimi Avropa İttifaqının daxilində bu müəyyən bir faktora çevrildi. Ona görə də ABŞ birbaşa da qalıb özünü, yəni bu mərhələdə qalıb hesab ə, edə bilər. Amma eyni zamanda da, yəni bilirsiniz, ABŞ strateglərinin hədəfi Rusiyanın demək dağılması onların strateji hədəflərinə daxil deyil. Ukraynanın Ukrayna arzuladığı formada qələbəsi Rusiyanın parçalanması deməkdir ki, bu da abuş strateqilərinin planlarına daxil deyil. Onlar Rusiyanı fərqi görmək istədilər, amma dağılmış görmək istədilər.